Hər vaxtınız xeyir, Mümtaz. Bəli, artıq məlum olduğu kimi bu günlərdə Belarus prezidenti Aleksandr Lukaşenko bəyan etmişdi ki, Belarus ordusu yalnız onun ölkəsinə birbaşa hücum ediləcəyi təqdirdə Rusiya ordusu ilə müharibəyə qoşulacaq. Və Aleksandr Lukaşenko vurğulamışdır ki, bu təkcə Ukraynaya deyil, digər qonşu ölkələrə də şamil edilir. Bugün isə Rusiyaya işgüzar səfərə gələn Belarus prezidenti Rusiyalı həmkarı Vladimir Putinlə görüşdü. Moskvada keçirilən görüşdə Rusiya prezidenti qeyd etdi ki, bu dəfəki görüşdə təhlükəsizlik, hərbi əməkdaşlıq və iqtisadi məsələlər müzakirə olunacaq və Aleksandr Lukaşenko görüşün mətbuat üçün açıq olan hissəsində isə qeyd etdi ki, Rusiya və Belarusun 2022-ci il üçün müdafiə və təhlükəsizlik sahəsində razılaşdırdıqları hər şey 100%, Rusiya və Belarus arasında olan ittifaq proqramı çərçivəsində isə 80% bütün işlər yerinə yetirilibdir. Görüşdə o da qeyd olundu ki, Belarus Rusiyanın kiçik texnoloji dəstəyi ilə hücum təyyarələrini istehsalına başlamağa tam hazırdır və Lukaşenko onu da qeyd etdi ki, qərb ölkələri Rusiya və Belarusu IT sahəsindəki imkanlarda məhrum edə bilmədilər və hazırda idxalın əvəzlənməsi tam sürətlə davam edir. Çünki elə Rusiya firmaları Belarusun informasiya texnologiyaları şirkətlərinə 300 milyon dollardan çox xidmət sifariş edib. Mümtaz, Rusiya bürosunda mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir.